Ey nitqi səliz, hər sözün məna hal şahın, belə bir qafiyədə deyilmişdi sizin iştirak elədiyiniz məclisdə. Rəhməti Vüqar demişdi. Hə, Allah rəhmət eləsin. Ümumiyyətlə, İslami nəzərlə, meyxana sənəti nə dərəcədə qəbul olunandı, hansı təqdirdə yaxşıdır və hansı mənfi tərəfləri var? Bəli, bilirsiniz, burada önəmli olan janrdan çox məzmundur. Biz, məsələn, Dante'nin ilahi komediyası var. O komediya janrını ciddi bir müstəviyyə çıxardır. Eyni zamanda da meyxana düşünürəm ki, bəziləri kökündən vurur, ümumiyyətlə bu sənət deyil, filan deyil. Mən belə hesab eləmirəm, yəni bu bədahətən söz sənətidir, bu insanlarda bir məharət olmalıdır bunu demək üçün. Və hətta əyləncə yönü də ola bilər. Bu şeirin. İnsanlar sözlə əylənə də bilər, istəyir şairlər, istəyir dinləyənlər və yaxud da hansısa bir dəyərləri də aşılaya bilər. Düzdür, mən bilirsiniz, heç də yeri gəldi, gəlmədi, dinin qabardılmasının o qədər də tərəfdar deyiləm. Demirəm, yəni olmasın, xeyr, elə qeyd elədiyiniz şairlərin çox dəyərli sözləri var meyxana deyən insanların. Mən əksəriyyəti ilə də bizim münasibətimiz var elə. Çox görüşürük, arada müzakirə də edirik. Bilirsiniz, mən hesab eləmirəm ki, bu mövzuya toxunulmamalıdır, amma bəzən də bilirsiniz, yeri gəldi, gəlmədi də elə deyək ki, bu dini meyxanadır filan. Bunun da o qədər belə deyək, hər tərəfini dəstəkləmirəm, amma insanlara fayda verə biləcək hər hansı bir sənət növü faydalıdır və mən meyxananı da demirəm hamısında, hətta meyxana deyənlər özü də gileylənir bugün bəzən meyxananın vəziyyətindən. Mən arada baxıram, görürəm. Təbii ki, artıq lazım olmayan məqamlar da var, amma biz bunu inkar etməyi hesab etmək. Meta xalqımıza məxsus olan bu dəyərlər mi deyim, ya ümumiyyətlə sözlə bağlı üslublar, janrların hər biri qorunmaq haqqına sahibdir, amma yenə deyirəm, bu müəyyən bir təftiş olmalıdır, özünü təftiş olmalıdır. Bu inzibati yollarla mümkün deyil, lazım da deyil. Amma bilirsiniz, istər-istəməz rəqabətdə yenə də dəyərli söz yaşayacaq. O qısa müddətli kimlərsə uğur qazana bilər, hansısa kütlənin rəğbətini qazana bilər, amma söz qalacaq və hesab edirəm ki, bu meyxanada yaşamaq haqqı olan sənət növüdür. Yenə deyirəm, öz dinləyicisi var. Tərbiyəvi əhəmiyyəti də olmalıdır, hesab edirəm. Amma elə məqsədi təkcə bu olmamalıdır ki, insanları nəyəsə dəvət etsin mütləq. Hər bir halda burada, bir daha deyirəm, önəmli olan janr yox, məzmundur və məzmun uyğun olarsa, dinimiz ümumiyyətlə musiqi ilə də bağlı, sözlə də bağlı ləhv, bihudə məsələlərdən uzaq olmağı tövsiyə edir. Günaha dəvət edən, insan şənini aşağılayan istənilən sənət növünü dinimiz qəbul eləmir. Amma meyxanada zarafat da olar, insanların könlünü sevindirmək də bir yaxşı bir əməl sayıla bilər. Eyni zamanda da bir sənət nümunəsi ortada olmalıdır ki, meyxanada mən hesab edirəm ki, bir sənət növüdür. Şairlərə gəldikdə isə onlara ancaq azğınlar uyar. Məyər görmürsənmi ki, onlar hər vadidə veyl-veyl gəzir və etmədikləri şeylərə aid söhbət açırlar. Təkcə iman sahibi olub xeyrxah əməllər edən, Allahı tez-tez yada salan və haqsızlığa məruz qaldıqdan sonra dini müdafiə edənlərdən başqa. Zalimlar isə qaydacaqları yeri mütləq biləcəklər.